Ə, salam əz dostlar. Ə, mən bu günlərinizə WhatsApp-da olan bir göstərəcəm. Bunun üçün WhatsApp-a daxil olurub, ə, məsəl üçün kiməsə mesaj yazarıq. Bu vəziyyətdə o halda ə, giririk mesaj yerinə, əgər heç bir kəsdə olmayan kimi ee yazdığımız sözün əvvəlinə ulduz qoyub məsələn salam yazırıqsa salam ee axırına da bir ulduz qoyub bassaq hərflər qalınla yazılacaq. Qalın yazılacaq. Bir də ki hmm, yəni məndə ee bu işarə yoxdur. E, yazdığımız sözün qabağında bir dalğalı xətt var, əyri xətt. Onu qoysaq Məsələn salam yazsaq, sonra yenidən dialoq xətt qoysaq, ə, o zaman isə yazılmış sözünüzdən xətt çəkiləcək. Bəli, çox sağ olun. Mənim dediklərim bu qədər. Kanalıma abunə olmağı unutmayın. Çox sağ olun.